Bakı Avropa Lisey Elm və Təhsil Nazirliyinin tabeliyində istedadlı uşaqlar için yaradılmış məktəbdir. Məktəbdə 1-ci və 11-ci sinif arası uşaqlar təhsil alırlar. Hazırda həmin məktəbin dərs prosesini sizlərə təqdim edəcəyik. Liseyin təhsil modeli şagirdin fərdi potensialının reallaşdırılmasına, təhsil nailiyyətlərinə və şəxsi inkişafa stimul yaradır. Burada məktəbliləri uğurlu gələcəyə hazırlayırlar və ən əsası şagirdlərə davamlı olaraq öyrənmə həvəsi aşılanır. 4-cü sinifdə oxuyuram. Ən xoşladığım dərs ingilis dilidir. Bir də riyaziyyatdır. Burada dərslər çox keyfiyyətlidir və burada ağıllı lövhələr, bir sinifdə 2-3 lövhə olur. Bakı Avropa Liseyinin şagirdləri bir çox həm yerli, həm də beynəlxalq müsabiqələrdə iştirak edirlər. Onlar oxuduqları liseyi, eləcə də Azərbaycanı böyük nailiyyətlər qazanaraq layiqincə təmsil edirlər. Ən sevdiyim fən riyaziyyatdır, sevmədiyim fən yoxdur. Əsas modelə getmişəm 2-ci sinifdə. 3-cü sinifdə 2 dəfə əsas modelə getdim. İngilis dilindən keçdik, sonra informatik keçdik. İnformatika hər şey təkrar idi, bugün təkrar keçdik. Sonra isə Azərbaycan dili və riyaziyyat. Bu 4 dənə fənin içindən sənə ən xoşuna gələn hansı oldu? Mən xoşuma gələn informatika. Mən idmanla məşğulam, boks, hərdən bir də cidoya gedirəm. Yəni, bu məktəb mənə xoşuma gəlir. Əvvəlki məktəb də xoşuma gəlirdi, amma bura çox xoşuma gəlir. Liseydə şagirdlər üçün STEM dərslər keçilir. STEM ilk olaraq elm, texnologiya, mühəndislik və riyaziyyat sahələrinə əhatə etsə də, sonradan bura incəsənət də əlavə edilib. Lisey özünə məxsus təhsil modeli əsasında fəaliyyət göstərir. Əsas hədəfi savadlı kadr yetişdirmək olan liseyin müəyyən otaqlarda xüsusi dərsləri keçilir. Bunlardan biri də STEM dərsidir. Hazırda şagirdlər STEM dərsindədir və onlara yaxınlaşaraq dərs haqqında və bu gün nə öyrəndikləri haqqında məlumat alacaq. Salam. Salam. STEM dərsində siz nə öyrənirsiniz əsasən? Biz STEM dərsində müxtəlif problemləri həll etməyi, müxtəlif əl işləri düzəltməyi öyrənirik. Burada 3D printerdə, Tinkercad-da, Microbit-də müxtəlif işlər aparırıq. Dərslərin yüksək səviyyədə təhsili şagirdlərin təhsillə bağlı gələcək hədəflərinə nail olmasını daha da asanlaşdırır. Məktəb yarandığı gündən buranın şagirdləri ali təhsil müəssisələrinə qəbul imtahanlarında ən yüksək nəticə göstərirlər. Dərslərimiz xüsusi kabinetlərdə keçirilir. Məsələn, yəni desək, fizika dərsləri fizika otağında, kimya dərsləri kimya otağında. Yəni oradakı olan xüsusi avadanlıqlar vasitəsilə biz öyrəndiklərimizi tətbiq edirik. Bizə əlavə olaraq IT sinifdə IT kompüterlər, yəni kompüterlərlə təchizat edilmişik və orada daha modern olaraq təhsilimiz keçilir. Liseydə şagirdlər üçün xüsusi olaraq rəqs dərsləri də keçilir. Şagirdlərin asitə vaxtları səmərəli keçirməsi üçün Modern Məktəbin böyük kitabxanası da fəaliyyət göstərir. Burada məktəblilər həm dünya, həm də Azərbaycan ədəbiyyatı ilə tanış olurlar. Həmçinin liseydə istedadlı uşaqlar üçün təlim modeli də tətbiq olunur. Bu proqram ABŞ və Rusiya məktəblərində tətbiq olunan və Bakı Avropa Liseyinin direktoru Zülfiyə xan Veysova tərəfindən 1992-ci ildən itibarən liseydə tətbiq olunan fərqli bir təlim proqramıdır. Liseydə şagirdlər üçün bir sıra maraqlı layihələr təşkil olunur. Bu layihələr ilk növbədə onların istedadlarını kəşf etmək və daha da inkişaf etdirmək istiqamətində mühüm rol oynayır. Bakı Avropa Liseyində Birləşmiş Liseyistlər Təşkilatı adlanan unikal bir təşkilat fəaliyyət göstərir. Mahiyyəti ondan ibarətdir ki, BLT təşkilatının üzvü olur şagirdlər. Hər bir sinif bir dövlət olur, dövlət özünün planını hazırlayır, dövlətin idarə etmə orqanları olur. Bu plan əsasında onlar fəaliyyət göstərirlər və ilin artıq bir sonunda qalib bir dövlət seçilir. Bu qalibiyyəti qazanan dövlət isə növbəti ilin payızında idarə etmə günündə, yəni özünü idarə günündə idarə edir. Qeyd edək ki, yüksək təhsil sisteminə malik olan liseydə təhsil tamamilə ödənişsizdir. Liseyə qəbul isə imtihan vasitəsilə və tamamilə şəffaf aparılır.